4 fevral Dünya Xərçənglə Mübarizə Günüdür. Bununla bağlı olaraq bugün Park Bulvar Ticarət və Əyləncə Mərkəzində maarifləndirmə aksiyası təşkil olunub. Aksiyanın keçirilməsində əsas məqsəd əhalini xərçəng xəstəlikləri, onların profilaktikası, diaqnostikası və müalicəsi haqqında məlumatlandırmaqdır. Xərçənglə Mübarizə Günü 4 fevral tarixində 2005-ci ildə Ümumdünya Xərçəng Əleyhinə Beynəlxalq Birlik tərəfindən təsis olunmuşdu və o gündən başlayaraq biz də Milli onkoloqlar olaraq həmən günü Respublikamızda qeyd edirik. 2005-ci ildən biz bu aksiyaları keçiririk. İlk dəfə Milli Onkologiya Mərkəzində Qadın Sağlamlıq Dünyası deyilən bir şöbə var ki, həmən şöbənin rəhbəri Sevinç xanım tərəfindən təşəbbüs irəli sürüldü. Demək, qadınları qoruyaq, süd vəzi xərçənginə yox deyək devizi altında ilk dəfə olaraq Azərbaycanda, Bakı şəhərində bu aksiya keçirilmişdir və ondan sonra da adət şəklini alıb bugünkü gündə özsüz görsüz davam edir. Qeyd edək ki, ölkəmizdə xərçəng xəstəliklərinin müalicəsində ciddi addımlar atılıb və bu iş plana uyğun şəkildə davam etdirilir. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.